danışdıqda sözdən sözü çəkildin. Ölkə olduq sən arzuna çatanda. Bir əlin od, bir əlin su olurdu. Millət rahat xumarlanıb yatanda. Yuxum bir an quş yuxusu olurdu. Yurdumuzda şan şöhrətli hər nə var. Yatmadığın günlər, aylar, illərdir. Ziyarətə gəlir səni bu yollar. Göz yaşımız məzarında güllərdir. Sənin rəmzin Azərbaycan bayrağı. Baş qoymağa, can verməyə hazırıq, hazırıq. Dan ulduzum, yurdumuzun mayakı. Şehir də bir təsəllidir yazırıq. Adın, sanın, yenilməz bir ordudur. İndi odlar diyarının özüsən, özüsən. Azərbaycan heydərlərin yurdudur. Gələcəyə baxanların gözüsən. Gəlişinlə qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid və güvən. Sən oldun dar gündə köməyə yetən. Ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı. Yazdı tarixlərə ad sanımızı. Tanıtdı dünyaya varlığımızı. Ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsansa nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer üzü bildi, Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Zəhməti ilə dirsətdi yurdunu, gücləndirdi yenilməyən ordunu, ödəyibdir min rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları düşmənləri dağlasın, analar gözünü sevincə alatsın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, ağ günə çıxarıb dünyadan getdi, qoymadı desinlər yolunuz bitdi, ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamçı qoydu, onun da bu yolu Heydər yoludur. Haqqa qovuşsa da xalqın düşünər, ulu bir sərkərdə, ulu bir öndər.